Yaş odun teş düştüm oda, hoş günlerim ciddi bada. Aman Allah, yetiş dada, öldürecek bu kız benim. Danıştıkça əsti dili, ümidimi kəsti dili, zəhərdən də pisti dili, öldürəcək bu qız mənim. Heç sirrini bildirməzdi, ağladardı, güldürməzdi, Allah məni öldürməzdi, öldürəcək bu qız mənim. O şahzadə mən səmail, gördüm oldum hayl mayl, nə Allahdır, nə Əzrail. Öldürəcək bu qız məni. Dedi mənə söyləm adam, sandım ki özgəyəm yadam. Dedi səndən olmaz adam, öldürəcək bu qız məni. Qaşı kaman dili nəymiş, aman Allah bu qız nəymiş. Sevib ölmək başqa şeymiş, öldürəcək bu qız məni. Nə söz desən çıxarar qan, həsrətindən alovlan, yan. Necə dözsün ağzına can, öldürəcək bu qız məni. Tutuldum qara sevdaya, dərdim, qəmim gəlməz saya. Ruhum uçub getdi aya, öldürəcək bu qız məni. Yollarına gül əkərəm, hər əzabını çəkərəm. Oldum məcnun, fərhad, kərəm, öldürəcək bu qız məni. Tellər qara göz badamı, zalım demir alq adamı, yandırır yaxır adamı, öldürəcək bu qız məni. Qəfil ölmək istəmirdim, kəfil ölmək istəmirdim, səfil ölmək istəmirdim, öldürəcək bu qız məni. Döndü gülün butasına, salıb eşqin xətasına, xəbər verin atasına, öldürəcək bu qız məni. Yazdığım şeir məzəli, İlqar, İlqar sevmə bu gözəli. Bir gün axırı əzəli, öldürəcək bu qız səni. Bir gün axırı əzəli, öldürəcək bu qız səni. Öldürəcək bu qız səni.